Salam. Real TV-də Azərbaycanın millət vəkili, akademik Ziya Səmədzadənin profilidir. Ziyad müəllim, hər vaxtınız xeyir olsun. Profil layihəsində ilk dəfəlik görüşürük. Ziyad müəllim, ə, uşaqlıq dövründən danışsaq, qısa amma lakonik şəkildə necə izah edərsiniz uşaqlıq dövrünü? Mən uşaqlıq illərini çox aydın şəkildə xatırlayıram. Uşaqlığım mənim çox zəngin hadisələrlə yadda qalıb. Və hesab edirəm ki bu yaşa çatmışam, müəyyən işlər görmüşəm. Uşaqlıq illərində aldığım tərbiyə, keçirdiyim sərbəst günlər mənim formalaşmağıma çox müsbət təsir etdi. İfsatçı olmağıma kim qərar verdi? İfsatçı olmağıma qərar demək istəyərdim ki, mənim bir atamın bibisi oğlu vardı, məşhur zərqər idi. O qədər tanınmış zərqər idi ki, 1945-ci ildə Almaniyadan məğlubiyyətlə əlaqədar alınmış qənimətlərin içərisində qızıl əşyaları vardsa onların ekspert kimi müəyyən edilməsində iştirak edən adamlardan biri olub. O bir gün dedi ki, "Sən riyaziyatı yaxşı bilirsən. Mən uşaqlıqda latin öyrəndim, latin kartlarını tam ezbər bilirdim." O bir dəfə mətal qaldı, dedi ki, "Səndən yaxşı iqtisadçı olaraq gözdə yaxşı pul qazanar." Başda belə idi. O Niyerdən bilirdim. İndiyə qədər dəllar o kartları yadımda qaldı. Daşlar, həm latoların Aha. kartları hamısı yadımda qalır. Aha. Əziz mənim, Ümmetlə bax siz sonra iqtisadiyyat üzrə təhsil aldınız. Xalq sərfatı deyirdilər o vaxtlarda. Bakı deyir, xalq sərfatı idi. Sonra universitetə birləşdi. Bakı Dövlət Universitetinin İqtisadiyyat Fakültəsini 1961-ci ildə fərqlənmə diplomu ilə qurtardım. Bir alaqademiya da iqtisadiyyatın üstündə işlədim, sonra Moskvaya təcrübə almağa getdim aspirantura. Amma sizin tərcüməyə halınızda daha çox mən elə e, belə deyək, Sovet dövründə daha çox e, elmi fəaliyyəti görürəm. Yəni siz sonra geldiniz də, yəni e, aparata hamsamolda işlədiniz. Mən yox, hamsamolda bilirəm. Mən 1971-ci ildə doktorluq dissertasiyam müdafiəində mənim 31 yaşım var idi. Belə deyirlər ki, o vaxtlar SSR-də ən gənc İqtisadiyyat üzrə doktoru mən idim. Yəni sizi ən gənç iqtisadiyyatlar doktoru hesab edirdilər həqiqətən. 1971-ci ildə 31 yaşında mən doktorluq müdafiə etmişəm və mənim formalaşmağımda Akademiyanın İqtisadiyyat İnstitutu çox fəal rol oynayır. Sonra SSRİ-nin İqtadiyyatın Üstü Oyu İnstitutu da o vaxtlar beynəxalq səviyyədə tanınan çox samballı bir elm mərkəzi idi və mən orada böyük bir təcrübə topladım, akademiyə çıxdım və başı da ən çətin bir problemin tədqiqi ilə məşğul oldum Azərbaycan iqtisadiyatı. Ziyaət müəllim, bax, plan iqtisadiyyatında da işləmisiniz, bazar iqtisadiyətində də çalışırsınız, xidmətləriniz olub. Plan iqtisadiyyatının hansı xüsusiyyətlərini saxlasa siz, nələri saxlayardız məsəl bazar iqtisadiyətində? Planlı təsərrüfatı bu gündə davam etdirir. Çin dünyanın artıq ikinci bir böyük ölkəsidir. Baxmayaraq ki, Sovetlər sistemi, yəni Komünist Partiyası qurulana qədər ən geridə qalan ölkə idi. Bu gündə, bu gündə dünyanın ən aparıcı ölkələri, inkişaf etmiş kapitalist ölkələr deyildikdə, onlar strateji planlaşmadan istifadə edirlər. Ona görə məndən soruşdular. Bəli, onun hep mənfi cəhətləri vardı. Həddən artıq sərt idi. Məssələləri, respublikaların, regionların hüquqlarını məhdudlaşdırırdı amma bütövlükdə ölkənin inkişaf etməsi baxımından planlaşmaya ehtiyac vardır. Bu gün də ozağa getmirik. Biz gələcək haqqında düşünürük. Deməli strateji planlaşdırma ilə məşğul oluruq. Heydər Əliyevlə çalışmışam uzun müddət. Heydər Əliyevin ilk qəbulunu olmuşam 72-ci ildə, 1972-ci ildə mənim Moskvada qapalı bir kitabım çıxmışdı. Azərbaycan iqtisadiyyatı ilə əlaqədə niyə qapalı o dövrlərdə müttəfiq respublikaların iqtisadiyyatı ilə əlaqədə, Sovet iqtisadiyyatı ilə əlaqədə hər hansı bir tənqidi fikir ümumiləşdirilmiş tənqidi fikir sensuradan mütləq keçməli idi. Ona görə mən doktorluq dissertasiyası müdafiəsindən sonra Moskvada həmin o qapalı xidməti istifadə edən kitabı Şəhərət dilim və Akademiyanın rəisiyyət heyətində məlumat verdim bu barədə və həmin kitab məruzənin nəticələri kimi Ulu Öndər Heydər Əliyevə göndərilmişdi və bu kitab bir maraq doğurmuşdu və ilk görüşüm də bizim yazdığımız tədqiqatına bağlı oldu. Heydər Əliyev sizin fəaliyyətinizə nə zamansız irad tutmuş? Mən Heydər Əliyevlə görüşlərimi xatırlayıram, çünki hər dəfə O mene meyyen tapşırıklar verirdi. Plenum materyallarının hazırlanmasında, devlet planlarının ve bütçenin müzakirası ile alakadar olarak bana konkret tapşırıklar verirdi. Kömekçisi vasıtasıyla ve şahsen. Ve ben onların yerine getirilmesi prosesinde defalarla Heydar Ali'ye söhbetlerim oldu. Bana müzakir, müzakir Ve hemen proseslerde de bana meyyen meseleler vardı ki, o irad tuturdu. Ben hesap edirəm ki, Heydər Əliyevin hər bir təklifi, hər bir tənqidi fikri mənim həyatımda müstəsna rol oynayıb. Mən hesab edirəm ki, onun baxışları, iqtisadi iqtisadiyyatla bağlı baxışları çox zəngin idi. Sizə mənim e, Sovet dövründə ateizm hökm sürürdü də. Yəni ateistlər, deyirlər ki, kommunistlər ateistlərdir. Sizəcə münasibət bəsləyiriz Sovet dövründə dinə? Mən İslam dünyasının bir evladıyım. Valide annelerimden görmüşük ki Müslüman dininin Kur'an-ı Kerimi necə münasib əsərlərlə Müslüman aləmində dini ailə dini adətlərə necə xidmət ediblər. Mən də həmin ənənəni qaim davam etdirmişəm çünki mən bu zəvrə kəndində böyümüşəm. Bu zəvrə kəndində də İslami dəyərləri qorumaşı ilə bağlı çox böyük işlər görülüb və bu gündə görülür. Mən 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 deyirəm ki, mən dini adətləri bilmişəm, yox, amma mən həmişə o şərbən aləminin dininə, İslam dünyasına həmişə hörmətlə yanaşmışam. Aha. İndi daha çox, çünki indi mən görürəm ki, bütün İslam dünyası, türk dünyası nə qədər böyük uğurlar əldə edir. Bu uğurların əldə edilməsində də İslami dəyərlərin qorunması mühüm əhəmiyyət kəsb edir. Siz müəllim nə dərəcədə biz qənaətçi xalqı? Bax, iqtisadiyyat sözünün kökündə elə qənaət dayanırdı. Yəni tərcümə edəndə bu sözü, iqtisadiyyat sözünü tərcümə edəndə qənaət sözünü görürük. Cabran bəy çox maraqlı şərhlər verir. Biz nə dərəcədə biz qənaətçi xalqı? Qənat elə bilirik. Şur, mətlə qənaət amili bu gün bütün dünyada bütün dünyada ən birinci inkişaf amilinə çevrildi. Aha. Biz əgər vaxtında, yəni biz deyəndə bütün xalqlar eləcə də bir Azərbaycan da qənaətlə torpaqlarımızdan səmərəli istifadə etsəydik, su ehtiyatlarından səmərəli istifadə etsəydik, tullantılardan səmərəli istifadə etsəydik, bizim torpaqlarımız daha bərəkətli olardı, təbiətimiz daha gözəl olardı və o ki qaldı şəxsən Mən bir qənaətçiəm. Belə deyim ki, mən həddən artıq qənaətçi olmamışam, yox. Amma yani bu da... sağa-sola yo, yo, yo. sağa qaçış, yox, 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 bu sağa-sola qazanmaq lazımdı. Hardan qazansan, sağa-sola pul ağan qazanan adam deyilik, amma siz şoğulu düz verirsiniz. Bu gün, bu gün insanlar dünyanın təcrübəsinə istifadə, ailə büdcəsini hesablayırlar. Ailənin gəliri nə qədərdir, ailənin xərci nə qədərdir. Mən həmişə Milli Məclisdə də Şükr edərkən müəyyən məsələlərə münasibət bildirərkən ataların bir məsəli var. Ayağı yorğanına görə uzadı. Bəzən biz Azərbaycan ailələrinin içində də elə dostlarım var mənim. Elə layihələrə qoşuluruq, elə istiqamətlərdə pul xərcləyirik ki, amma sonra görürsən, axısa bu qədər xərclədin, qazancın nə qədərdir. Ona görə Ailə büdcəsi hesablanmalıdır. Ailənin gəlirləri nə qədərdir, xərcləri nə qədərdir, hardan əlavə pul qazanmaq olar və s. ona görə mən hesab edirəm ki, hələ bizim qənaətçi olmağımızla əlaqədar çox böyük şeylər görülməyib. Uzağa getmir, toy məclislərinə gedirsiniz. Stolun üstünə baxırsan, o 5 nəfərin yeməyi deyil. Biz görək qənaətçi oluq belə məsələlərdə. Sovet dövründə yetişmiş, formalaşmış bir məmur, sonra ə, müstəqillik dövrünə keçir. Ümumiyyətlə necə qəbul edirdiz? Yəni Sovet dövrünün çökməsini, Azərbaycanın müstəqil olmasını. Çünki çox vaxt deyirlər ki, kommunistlər faktiki olaraq Azərbaycanın müstəqil olaraq görmürdülər. Amma o kommunistlər sonradan müstəqillik dövrünə keçdikdə fayda verdilər ölkəyə. Mən hesab elirəm ki, Azərbaycan müstəqil olmalı idi. Çünki Azərbaycanın Sovetlər dövründə hüquqları xeyli dərəcədə məhdudlaşdırılırdı. Erməni işğalı Azərbaycanın haqsız münasibəti mərkəzini Qarbaşovun Azərbaycanda azadlıq uğrunda mübarizəni yüksəldirilməsini təmin etdi, şərtləndirdi. Heydər Əliyevin tapşırığı ilə 80-ci illərin əvvəllərində mən bir hesablamı apardım. Aha. Bu hesablamaları bir Heydər Əliyev e təqdim te etdik. Azərbaycan da istehsal olunan milli gəlir istilak etdiyindən xeyli çox idi. Yəni biz çox istehsal edirdik. Amma o müxtelif kanallarla ittifaqa köçürülürdü, ittifaq büdcəsinə köçürülürdü. Azərbaycan xalqı artıq istehsal edirdi. 1980-ci ildə Heydər Əliyev ilk dəfə MDB respublikalarının rəhbərləri çərçivəsində ilk dəfə bildirdi ki, Azərbaycan datasiyasız yaşayan bir respublikadır. Əgər mən datasiyasız yaşaya bilirəmsə, digər tərəfdən də mənim hüquqlarım tapdalanırsa, təbii ki, biz müstəqillik uğrunda mübarizə aparmalıyıq. SSR-in dağılması bu prosesi şərtləndirdi bir mənalı şəkildə belə etdi ki hər bir respublika müstəqil fəaliyyət göstərə bilər. Və mən də tələbimən çox razıyam ki 1991-ci il oktyobrunun 18-də Bəli, dövlət müstəqilliyinin bərpası axdı. Dö dövlət müstəqilliyinin bərpası axdı. Qəbul olunan zaman mən həmin iclasa rəhbərlik etmişəm. Yəni mən vəzalda bəzən mətbuatda da gedir güya bəzi deputatlar səb Səsvermədə iştirak şey olub? Bəli, mətbədə də var ki, əleyhinə səs verən deputatlar da bir olub. Azərbaycanın müstəqil 18 oktyabrda Azərbaycanın müstəqilliyinə 258 nəfər adam səs verib, 258 nəfər iştirak edib, 258 nəfər də səs verib. Və biz o müstəqillik aktının layihəsini hazırlayarkən çoxlu müzakirələr keçirdik. Abdulla İbrahimov olub Ali Məhkəmənin sədri vaxtilə Bəxtiyar Vahabzadə, İsmail Şıxlı, Tofik Bagirov, digər iqtisadçı alimlərlə, Respublikanın dəyərli millət vəkilləri ilə birlikdə müzakirə etdik. Yəni, söhbət kommunist dövründə bütün dünyada Sovetlər İttifaqının, Sovet dövründə yaşayan insanların xeyl hissəsi post-sovet məkanında vəzifələrdə işləyiblər. Onlar yüksək vəzifələrdə işləyiblər. Bugün Belarus Respublikası. İyer Respublikalar ona görə bu məsələni belə şişirtmək ki, Sovet sistemində işləyən adam bu gün işləyə bilməz elə şeydir. Cəmtənim, ədəbiyyata, incəsənətə, mədəniyyətə nə dərəcədə maraqlı, həvəslisiniz? Mən... Çünki qızınız Aygin Sənətsər də Azərbaycanın e, məşhur məsəkarlarından biridir və bəstəkar atası olub hansısa məsələləri öz qızına ötürməmək, yəni hansısa o necə deyim, hissləri Hani belki de hayata geçmeyen arzuları kız nasıl hayata geçirdi? Bizim, bizim evde, ailede, şehire, musikiye, medeniyete çok hürmet olup. Benim anamın emisi Haşim Bey Sagi, Azerbaycan Edebiyatı'nın en mahir, klasik şairlerinden biri olup. Haşim Bey. Kızı, Allah min eylesin, Öge Yanı filminde, diğer filmlerde büyük lor ifa edə Necibə Məlikə və mənim anamın nəvşə gəzirdi. O çıq aldı mənim mən ben tar dərsinə getmişəm. Siz tarzansız. Yo tarzən də öyrəram amma toyada da getmirəm amma. Amma ifa edə bilərsiz. Bəli, bəli. Mən bu gündə qadınsa qalıb notlar. Bəli, bəli. Gördüyün notu bilmirəm. Hansı kampaniyadan ifa edə bilərsiz? Məsələn <laughs> ya, ya, <laughs> ben, de, bu gün. Yo bu gün ya qalsı soruram. Amma bu gün mən nə desəm də şuruda çala bilərəm, çarğığa da çala bilərəm. Bu yaxınlarda mənə bir Məqalə göstərdilər 55 il düz 1959-cu ildə Bakı Dövlət Universitetinin bir qəzetində o qəzetdə mənim şəklimi tapıblar, mən təəccüblənirəm. Hıh. -hı. O vaxt, o vaxtlar Antabda mən çalmışam. 190 nömrəli məktəbdə ansambl yaratmışam. Xax, istoxu yox, yox. Və o gündə şaxtlıqdan qızlarımın işi də Bülbül adına məktəbi qotarıb düzdü biri. Həkimdir həm də iqtisadçı, iqtisadiyyat kağeda xeadidir. Evdə iqtisadiyyat üzrə professor doktorudur. Aygun isə daha indi bəstəkardır. Onun da yetişməsində, formalaşmasında heç şübhəsiz ki, bizim ananəmiz böyük rol oynayıb. Bəlkə tərzən Ziya Səmədzadə nə vaxtsa yarana bilərdi. Ha, heç şübhəsiz. Amma getməz arxa tərəfə. Nə üçün? Mənim hələ 50 658-ci ildə Musiqi nəşriyyatı mənim 2 mahnımı çap edibişdi. Bəstəkar kimi. Bəstəkar kimi, Aha. evet. Amma mən notu bilmirəm. Tarda bir gün oturdum, Şəmir Turgunun sözlərinə bir mahnı yazdım. Bəşərin vicdanı, eşq kürəyi, zehni düşüncəsi xoş gələcəyi. Yazdım, oxaldım, sonra xalq yarışıq evinə dillər məni ki, gəl bu mahnını nota çevirəcək o şey şaldılar. Bir neçə müddətdən sonra mətbuatda oxudum ki, həvəskar bəstəkarların mahnıları. Gördüm mənim adım da orada var. Bəbir Məmmədzadənin sözlərinə yazdığım bayram mahnısı, bir də Şəməturğun sözlərinə yazdığım partiya mahnısı. Yəni o vaxtlar mən not bilmirdim, indi də bilmirəm, amma tar dairəyinə gətirdiyi Əvvəlki dəyişib baxaq görəyini nə də var. Geyderciz, elə şəklikdən əvvəlki yaxşı futbolçu olmuşusunuz. E, maraqlıdır ki, e, mən ne futbol... qədər qol vurmusunuz təxminən? Yo, yo bunu bilmirəm. Mən futbol oynamışam uşaqlıqda, burada, dənizin qırağında, amma Moskvada aşpirant olanda mənim böyük qardaşım da yaxşı futbol oynırdı, əlbəttə. Əsasən nə də olmuşsun hücumda, qapıda yoxsa? Mən mənim fitişikob olub eysəb. Eysəb yox, Portuqaliyanın ən məşhur oyuncularından biriydi. İndi de biz köyüne dostlarımızla görüşen de, biz de bizim işte küçede geçirsen ki, ey seviyor, privet. Yani biz futbolda da oynamıştık. Futbol böyle ki bu dünyanın en maraklı oyunlardan biriydi. Eğer bir gün dünyanın yüz milyonlarla tamaşası futboloya baxırlarsa, ləzzət alırlarsa, vaxtlarını sərf edirlərsə, deməli bu yaxşıdır. Bugündən baxanda fikirləşirsiniz ki, tərzənd ola bilərdim, futbolçu da ola bilərdim, ya başqa bir sahədə gedə bilərdim. Nə dərəcədə illər sizə o, necə deyim, o şansı qazandırdı ki, siz sadəcə öz peşənizlə bağlı bir az tərəddüdlər yaşamış oldunuz. Mən ömür boyu ya əsərlərimdə Azərbaycan iqtisadiyyatının güclü olması üçün çalışmışam. Və bu gün mən sevinirəm ki, 30 il bundan qabaq Azərbaycan iqtisadiyyatının inkişaf strategiyası barədə hazırladığım materialları cüzi dəyişikliklər etməklə bu günə şamil etmək olar. Yəni mənim apardığım tədqiqatlar Azərbaycanın dinamik inkişaf ilə bağlı, olub, inkişaf amilləri bağlı, demoqrafik inkişafına bağlı olub. Və mən təəlimindən çox razıyam ki, o fikirlər bu gündə aktuallığını itirməyib. Və ona görə də Cavran bəy, bir iqtisadiyyatda bilirsiniz, buraxılan hər bir sərf gələcək nəsillərə böyük zərbə olur. Ona görə burda iqtisadi strategiyasını hazırlayanlar ülkenin iktisadi tehlikesizliğini nezere almayan insanlar var hele. Bütün strukturlarda var. Biz görüyoruz onların fikirlerini hemşe derinden tehlil edecek. Bir gün Azerbaycan işgaldan azad olmuş torpaklarını berpasıyla meşguldur. Biz görüyoruz hamımız bir olak. Bazen çok böyle basit formada fikirler seslendirir. İqtisadiyyat elmi böyük bir elmdir. İqtisadiyyat öçü Azərbaycan iqtisadiyyatı artıq dünya iqtisadiyyatının bir parçasıdır. Və biz burada bütün dünyanın oyun qaydalarını buraya tətbiq edə bilmərik. Şəhnək prezident dedi, biz Qarabağ-ı ona görə aldıq ki, bizim iqtisadımız güclüdür. Biz heç kimdən asılı deyilik. Biz iqtisadi təhlükəsizliyimizi və müstəqilliyimizi təmin edirik. Bəli. Ona görə Mən sizə cavaşçılara tam məsuliyyətlə deyirəm ki 50 il bundan qabaq, 30 il bundan qabaq, 40 il bundan qabaq nə demişəmsə ümumi respublikanın xarici dəlibarı onların arxasında dururam, hesab edirəm ki onların da bir məqsədi olub. Vətən torpağı daha yaxşı çiçəklənsin. Biz həmişə vururuq. Mən şəxsən indi də vururam. Xaricin dediyi hər fikri Azərbaycanlı Qəbul etmək Azərbaycanın maraqlarını böyük təsir edə bilər. Əgər bu düşüncəni mən yaşayıram sözümə xoşvaş fürsət verirəm. Sizə mənim təşəkkür edirəm belə qısa vaxtda suallarımıza cavablandığınıza görə və ən əsası səmimi cavablara görə. Real TV-də Azərbaycanın millət vəkili, akademik Ziya Səmədənin profili idi. Salamat qalın.